Salam değerli futbol severler, değerli Qarabağ severler. Kayraz Almatı Qarabağ karşılaşmasını sizler için təqdim edeceği, şerh edeceği, sizler de öz desteğinizi bildirerek videonu beğenmeyi ve aynı zamanda şerhler bölümünden fikirlerinizi yazmayı unutmayın. İlk önce istedim ki, heyetleri sizlere təqdim edeyim. Evvelce ev komandası, ev sahibi komanda Qarabağ komandasının heyetini sizlere təqdim edeceğim. Ekranda da gördüğünüz kimi, kapıda Pakatilov, komandanın hem de kapitanıdır. Müdafiə xəttində Varnogovski, Alp, Dugolic, Bagnatski ve Miganovic'i görmək olar. Həmçinin yarım müdafiə xəttində Alves, Polyakov ve Kosovic'i görmək olar. Hücum xəttində Joe Paulio ve Kanto çıxış edəcəklər. İndi isə sizə Qarabağın heyətini təqdim edəcəm. Hatırlatmak istəyirəm ki, bilməyənlər də qoy bilsinlər. Qarabağ komandasının hal-hazırda Azərbaycan yığmasının keçmiş futbolçusu və Qarabağda uzun illər uğurlar qazanan Qurban Qurbanov çalışdırır. Və Qurban Qurbanov Qarabağda 7 il Qarabağı Azərbaycan çempionu etməyi bacarıb. Həmçinin ilk dəfə olaraq Avroliqa Çempionlar Liqası qrup mərhələlərinə Qarabağ komandası ilə yol tapıb. İndi isə Konferans Liqasında Qarabağ komandası Qarabağ komandasının səfərdə qonağı olacaq qrupda uğurlu çıxışları ilə yadda qalır. Qarabağın kapitanı Maksim Medvedev, qapıda Şahruddin Məhəmmədəliyev, müdafiə xəttində Tural Bayramov, Kevin Medina, Maksim Medvedev və Abbas Hüseynov. Yarım müdafiə xəttində Ozovic, Patrik Andrade, Qara Qarayev. Hücum xəttində Zubir, Kadi və hücumun sivri ucunda Vadici, İbrahim Vadicini görmək olar. Belə dəyərli izləyicilər, heyətlərlə sizi tanış elədim. İlk 11-lik bundan ibarətdir. Yəni ki, oyunun gedişatında müəyyən dəyişikliklər olacaq. Oyunun gedişatından asılı olaraq Qurban Qurbanov, Ramin Şeydayevi Almeydanı meydana buraxa bilər. Dəyərli izləyicilər, gördüyünüz kimi topumuz da hazırdır meydanın mərkəzində. Hakimin fikrini gözləyir. Saat 19:30 göstərir. Bu o deməkdir ki, artıq oyun başlaya bilər. Bəli, hakimin fikri verilir və oyun başlayır. İlk topa toxunan Qarabağ komandası olur. Ev sahibləri topu oyuna daxil etdilər. Qarabağın cərimə meydançasına istiqamət almağa çalışdılar. Bu arada Qarabağ komandası ilk oyunda Qarabağ komandasına 2-1 hesabı ilə Bakıda Tofiq Bəhrəmov stadionunda məğlub olmuşdu. Son dəqiqə vurulan qolla, Abbas Hüseynovun qolu ilə Qarabağ komandası Qarabağ komandasına məğlub olmuşdu. Qarabağ komandası bu məğlubiyyətin acığını çıxmağa çalışacaq. İlk dəqiqələrdən də göründüyü kimi onlar hücuma atıblar və Qarabağ komandasını 3-cü zonada qarşılamağa çalışırlar. Bu isə əslində Qarabağ üçün bir qədər problem yarada bilər. Çünki Qarabağ komandası qısa ötürmələrlə oynayan bir komandadır. Top Qarabağın cərimə meydançasına uzaqlaşdırılır. Mərkəzə doğru ötürmə verildi. Burada Qara Qarayev topu qarşıladı və topu itirdi. Təəssüf edirəm, top meydandan kənara çıxır. Out, ev sahibi komanda topu oyuna daxil edəcək. Top oyuna daxil olunur. Rəqibin heyətində də xüsusilə hündür boylu futbolçuları qeyd etmək istəyirəm. Bu futbolçular olduqca təhlükəlidir. Standart vəziyyətlərdə Qarabağın qapısı qarşısında təhlükə yarada bilərlər. Həmçinin cinah ötürmələrindən qapıya doğru zərbələr vura bilərlər. Bu arada dediyim kimi cinahlardan ötürmə oldu qapıya doğru. Müdafiəçilərimiz Kevin Medina topu qarşıladı və topu uzaqlaşdırdı. Qarabağ topu ələ keçirib hal-hazırda. Heyətə diqqət elədikdə görürük ki, Qarabağın heyətində kifayət qədər möhtəşəm oyun nümayiş elətdirən futbolçular var.
Ümid edirəm ki, yeni transferlər edərək Qarabağ komandası gələcək oyunlarda, gələcək mərhələlərdə uğurlu çıxış edəcək və yarım final finala qədər irəliləyəcəyini düşünürəm. Əgər yaxşı transferlər edərsə Qarabağ komandası, bu arada top meydanı tərk elədi mərkəz istiqamətində. Qarabağ futbolçuları oyunu topu oyuna daxil edəcəklər. Patrik Andradi topu oyuna daxil edir. Qara Qarayev istiqamətində ötürmə. Qara Qarayev geri oynayır. Və Abdullah Zubirə doğru ötürmə. Lakin ötürmə doğru deyil. Top meydandan çıxır. Rəqib komanda topu meydana daxil edir. Top əks istiqamətdən meydanı tərk elədi. Qarabağın futbolçusu Qara Qarayev. Topu, üzr istəyirəm, Abbas Hüseynov topu meydana daxil edəcək. Qara Qarayevə doğru ötürmə verildi. Qara Qarayev mərkəzə doğru. Maksim Medvedev kapitana doğru geri ötürmə. Qapçı Şahırdın Məhəmməd Əliyev və irəliyə ötürmə. Burada Qadi Barges topu ələ keçirir. Driblinglər edir. Lakin qapıya doğru vurulan zərbə qapının yanından keçdi. Rəqib komanda topu qapıdan daxil edəcək. Qapçı Pakatilov topu oyuna daxil edir. Sol cinaha doğru ötürmə. Burada Qara Qarayev topu qarşılayır. Mərkəzə doğru Patrik Andradi. Patrik Andradi Tural Abbasovla oynayır. Tural Bayramovla üzr istəyirəm oynayır. Tural Bayramov. Tural Bayramovun irəliyə doğru ötürməsi. Abdullah Zubir burada topu ələ keçirir. Vadiyə doğru ötürmə. Lakin rəqib topu uzaqlaşdırır cərimə meydançasından. Top mərkəzdədir hal-hazırda. Qarabağ komandasının səfər komandası olduğunu vurğulamaq istəyirəm. Səfər oyunlarında daha da yaxşı çıxış edir. Düşünürəm ki, ikinci hissədə Qarabağ daha da yaxşı çıxış edəcək və Qayrat komandasını məğlub etməyi bacaracaq. Dəyərli izləyicilər, siz də öz fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz bu arada. Top kornerə çıxır və üçüncü zərbəsini yerinə yetirəcək rəqib komanda. İcazə vermək olmaz belə standart vəziyyətlərdən rəqib komandanın istifadə etməsinə. Çünki onların hündürboy futbolçuları, 1.92-1.94 boya malik futbolçuları bu vəziyyətlərdən istifadə edə bilərlər. Bizim qısa Maksim topu uzaqlaşdırır. Qara Qarayev, Patrik Andradi. İrəli doğru ötürmə. Rəqib müdafiəçilər topu qarşıladılar. Abdullah Zubir topu ələ keçirir. Dribling mərkəzə doğru irəliləyir və qapıya doğru zərbə vurur. Top qapının yanından keçdi. Daha doğrusu burada qapıçının toxunuşu vardı. Hakim üçün zərbəsi təyin edir. Qarabağ üçün zərbəsi yerinə yetirəcək. Tural Bayramov topa yaxınlaşır. Üçün zərbəsini Tural Bayramov yerinə yetirəcək. Mərkəzə doğru ötürmə. Vadji zərbəsi və top qapının üstündən keçdi. Qurban Qurbanov yetirmələrindən narazı görünür bu oyunla. Dəqiq zərbələr tələb eləyir və ilk dəqiqələrdə rəqibin qapısına qol tapmaq o deməkdir ki, rəqib irəli atılacaq və müdafiədə müəyyən boşluğa verəcək ki, bundan da Qarabağ futbolçuları möhtəşəm istifadə edə biləcəklər. Ona görə də Qurban Qurbanov ilk dəqiqələrdən Qarabağ komandasına qol gözləyir. Rəqib mərkəzdən cərimə meydançamıza doğru irəlilədi. Burada Kevin Medina topu ələ keçirir. Maksim Medvedevə və Maksim Medvedev Abbas Hüseynova ötürmə verdi. Qara Qarayevə doğru ötürmə. Geri Maksim Medvedevə ötürmə. Mərkəzə doğru ötürmə. Kari Barges topu qarşılayır. Ötürmə. Abdullah Zubir ötürmə verdi. Lakin rəqib komanda topu ələ keçirir. Mərkəzə doğru rəqib komandadan topu ötürdü və top meydanı tərk elədi. Bu arada dəyərli izləyicilər, rəqib komandanın heyətində Kantinin zədələndiyi görünür. Oyunda bir qədər fasilə yaranır.
Hər şey qaydasındadır. Futbolçu ayağa qalxır və topu oyuna daxil edirlər. Qara Qarayev oyuna daxil etdi. Maksim Medvedev doğru ötürmə. Geri ötürmə Şahruddin Məhəmmədəliyev və Şahruddin Məhəmmədəliyev topu qabağa ötürür. Burada Patrik Andrade topu qarşıladı. Ötürmə geriyə doğru bir daha Tural Bayramova qarşı ötürmə və Tural Bayramovun çarpaz ötürməsi. Kadibargas topu qarşılayır. Zubirə doğru ötürmə. Vadji topu itirir yenə. Təəssüf. Qayrat komandası əks üstünə keçə bilərdi bu arada. Müdafiəçilərimiz diqqətli oynadılar. Və artıq müdafiədə çox ala bildik və rəqib cərimə meydan sahasına daxil olsa da topu itirdi. Burada Maksim Medvedev topu ələ keçirir və Qaraqarayevə doğru ötürmə verir. Bu arada dəyərli izləyicilər, sizlərə ilk oyun haqqında məlumat vermək istəyirəm. İlk oyunda birinci hissədə rəqib komanda qapımıza penaltıdan hesabı açdı. 1-0 hesabı ilə önə keçdi. Birinci hissədə çox çalışsa da hesabı nə bərabərləşdirə, nə də önə keçə bilmədik. Beləliklə, hesabımız ikinci hissədə dəyişdi. Yalnız 1-0 hesabı ilə geri düşdüyümüz oyunda ikinci hissənin ortalarında Ramil Şeydayevin və Almeydanın meydana çıxışından sonra oyunda müəyyən dəyişikliklər oldu və Ramil Şeydayev hesabı bərabərləşdirdi. Bu arada Qarabağ komandası təhlükəli hücum həyata keçirir. Qapının yanından keçdi. Pakatilov oyuna topu daxil edəcək. Birinci oyun haqqında fikirlərimi sizlərə çatdırmağa davam edirəm. Birinci oyunda deməli 1-1 hesabı ilə bərabərlik davam edirdi Ramil Şeydayevin qolundan sonra 91-ci dəqiqədə artırılmış ilk dəqiqədə Abbas Hüseynovun qolu Qarabağa qələbə gətirdi. 2-1 hesabı ilə Qarabağ komandası qələbə qazandı. Bugün də qələbə qəzmi ilə Qarabağ komandası meydana çıxıb. Uğurlar diləyirik Qarabağ komandasına. Dəstək mesajlarınızı gözləyirik şərhlər bölümündə. Öz dəstəklərinizi, öz fikirlərinizi çatdıra bilərsiniz dəyərli izləyicilər. Qarabağ komandasına uğurlar diləyirik. Top meydanı tərk edir bu arada. Qarabağ komandası topu oyuna daxil edəcək. Patrik Andrade topu oyuna daxil edəcək. Geriyə doğru ötürmə verdi Tural Bayramova istiqamətində. Mərkəz müdafiəçimiz Kevin Medina topu qəbul edir. İrəliyə doğru ötürmə Abdullah Zubir. Abdullah Zubir bir futbolçunu keçir. İkinci futbolçunu keçir mərkəzdən. Vadiciyə doğru ötürmə vermək istədi. Təəssüf ki, alınmadı burada. Vadici hazır durumda topu gözləyirdi. Qapıdan keçirməyi bacara bilərdi. Rəqibin heyətində də təhlükəli hücumçular var. Xüsusilə ehtiyat oyunçuları baxdıqda Wagner Lav vaxtı ikən Beşiktaşın hücum xəttini gücləndirən futbolçulardan biriydi. Hal-hazırda səhv eləmirəmsə 38 yaş var. Yaşlandığı üçün bir qədər əvvəlki effektdə çıxış edə bilmir. Bu arada top yenə də meydanı tərk elədi. Patrik Andrade topu Tural Bayramova buraxır. Tural Bayramov topu oyuna daxil edəcək. Patrik Andrade-yə doğru ötürmə verdi. Qara Qarayev. Kadibarges topu qəbul edir. Geri Qara Qarayev oynayır. Yenə də Kadibarges. Mərkəzə doğru Vadici. Abdullah Zubir. Abdullah Zubir dribling edir. Mərkəzə doğru qapıya zərbə. Qapının yanından keçdi. Müdafiəçinin müdaxiləsindən sonra top qapının yanından keçdi. Gün zərbəsini daxil edəcək Qarabağ komandası. Qarı Qarayev topa yaxınlaşır. Gün zərbəsi daxil edilir. Baş zərbəsi rəqib komandanın qapıçı topu tutur. Pakatilov topu oyuna daxil edəcək. Bu arada sizlərə növbəti mərhələdəki oyunları barəsində xəbər məlumat vermək istəyirəm Qarabağ komandasının. Pakatilov topu oyuna daxil edir. Qarabağ komandası bugün bilirsiniz ki Xayrat komandasının qonağıdır. Eyni zamanda paralel qrupun paralel oyununda Omonia komandası Bazel komandasını qonaq edir. Bu oyunun da hesabı barəsində şərhlər bölümündə görə biləcəksiniz. Bu Konferans Liqası Avroliqa oyunlarının bütün hesablarının nəticələrini sizlərə şərhlər bölümündə təqdim edirik. Həmçinin bu oyunun da hesabını siz şərhlər bölümündə görə bilərsiniz. Ən yuxarı hissədə bu oyunun
hesabını sizlere gösteririk. Digər oyunlarda da gol olduqca şərhlər bölümündə sizlərə təqdim edirik. Siz də öz fikirlərinizi şərhlər bölümündə yazın. Qarabağın hansı futbolçunun daha zəif təsir bağışladığında fikirlərinizi bu barədə də yaza bilərsiniz şərhlər bölümündə. Qarabağın zəif mövqeylərini, çatışma cəhətlərini də sizlərdən yazmağı rica edirəm. Qayrət komandası əslində klub dəyəri Qarabağ komandasının yuxarı, iki dəfə təqribən yuxarı olsa da Qarabağ komandası daha kəsərli oyun nümayiş elətdirir, əzimli oyun nümayiş elətdirir və bu da qrupda hal-hazır ki vəziyyətdə özünü göstərir. 7 xalla Bazellə 1-2-ci yerləri bölüşdürür. Qrup liderliyi iddiasını davam elətdirir Qarabağ komandası. Əslində Bazel komandasına Bakıda qalib gəlmək olardı. Lakin bir şans əsəri olaraq Bazel buradan 1 xalla ayrıla bildi və ona görə də hər iki komandanın 7 xalı var hal-hazırda. Növbəti oyunda Qarabağ komandası Omonia komandasını qəbul edəcək Bakıda Tofiq Bəhrəmov stadionunda. Qayrət komandası isə Bazel komandasını qəbul edəcək. Bu oyunlarda qazanılan hər bir xal çox önəmlidir. Ona görə də qrup lideri kimi növbəti mərhələyə yüksələn komanda digər qrupun ikincisi ilə qarşılaşacaq. Yəni bu o deməkdir ki, daha zəif komanda ilə qarşılaşmaq şansı olur. Qrup ikincisi kimi yüksəldikdə isə digər qrupun lideri ilə. Bu arada rəqib komanda təhlükəli hücum eləmişdi qapımız qarşısında və müdafiəçilərimiz topu uzaqlaşdırırlar. Bəli, əgər qrup lideri kimi növbəti mərhələ yüksələrsə digər qrupun ikincisi ilə, qrup ikincisi kimi yüksələrsə qrup digər qrupun birincisi ilə qarşılaşacaq. Bu baxımdan Qarabağın bu qrupda lider olması gərəkdir ki, Qarabağ növbəti oyunda, növbəti turda daha zəif komanda ilə qarşılaşa bilsin. Bəli, 25 noyabr tarixində Qarabağ komandası Omonia komandasını Bakıda qonaq edəcək. Qayrət komandası isə Bazel komandası ilə qarşılaşacaq. Sonuncu, qrupdakı sonuncu oyunumuz məhz əsas rəqibimiz Bazel komandasına olacaq və Bazelin meydanında olacaq. Bazel Qarabağ qarşılaşması 9 dekabr tarixində reallaşacaq. Ümid edirik ki, həmin oyunda Qarabağ komandası qələbə qazanacaq və qrupda qrup lideri kimi növbəti mərhələyə adlayacaq. Çox istəyərdi ki, Qarabağ qrup lideri kimi növbəti mərhələyə adlasın. Çünki buna layiqdir. Bazel komandasının daha gözəl oyun nümayiş elətdirir. İsveçin Bazel komandası vaxtı ikən Real Madrid, Barcelona kimi klublara baş ağrısı ola biləcək bir klub. Hal-hazırda Qarabağ komandası qarşısında mən deyərdim ki, aciz durumdadır. Çünki Qarabağ komandası Bakıdakı oyunda çox üstün oyun nümayiş etdirmişdi Bazel komandasından. Xüsusilə həmin oyunda Kevin Medina'nın oyununu qeyd eləmək istəyirəm. 9-10 hücumu tək başına qarşılamışdı demək olar ki. Birə-bir oyunlarda qalib gəlmişdi Bazel futbolçularına. Barda rəqibin hücumu var qapımıza doğru. Top qapı xəttindən kənara çıxır. Rəqib küncə zərbəsi daxil edəcəkmi? Hakim qapı zərbəsi təyin edir və qapı zərbəsi ilə Qarabağ komandası topu oyuna daxil edəcək. Bəli, dəyərli izləyicilər, diqqətlə oyunu izləyirik və sizin nəzərinizə çatdırırıq. Siz də öz fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Həmçinin bu oyunun nəticəsinin nə ola biləcəyi barəsində də öz fikirlərinizi yaza bilərsiniz. Dəyərli izləyicilər, Qarabağ bu arada hücuma keçir. Rəqibin cərimə meydançasının yaxınlığında Abdullah Zubir topladır. Ötürmə mərkəzə doğru Vadji topu kənara vurdu. Vadji qapıdan kənara vurdu. Ümumiyyətlə Vadji'nin düşünmürəm ki, Qarabağ üçün o qədər də uğurlu transferdir. Bəlkə gələcəkdə Qarabağ komandasına uyğunlaşdığı halda Qarabağa yaxşı nəticələri əldə etməsində yardımcı olacaq. Amma hal-hazırda hələ ki özünü Qarabağda göstərə bilmir. Ümid edirəm ki, növbəti oyunlarda, həmçinin bu oyunda Vadji'nin yaxşı nəticə göstərəcəyini görəcəyik.
Yəqin ki, Qurban Qurbanov oyunun ikinci hissəsinin ortalarında Ramil Şeydayevi meydana buraxacaq. Həmçinin ehtiyat oyuncular skamyasında Qurban Qurbanovun oğlu Musa Qurbanlı da var. Bilirsiniz ki, Qarabağın heyətində iki mühüm zədəli var. Bunlardan biri milli komandanın heyətində çıxış edərkən zədələnən Bədavi Hüseynovdur. Bədavi İrlandiyaya qarşı oynayarkən zədələndi və 7 ay meydanlardan kənarda qalacağı deyilir. Bədavinin yoxluğunda Maksim Medvedev mərkəz müdafiəçi kimi çıxış edir. Lakin Maksim Medvedevin boyu mən düşünürəm ki, imkan vermir ki, daha yaxşı çıxış eləsin mərkəz müdafiəçi kimi. Onun əsas mövqeyi sağ cinah müdafiəçisidir. Maksimdən sözü almışam, Maksim hal-hazırda topu ələ keçirir sağ cinahdan. Abbasovdan ötürmə aldı Maksim Medvedev, Kevin Medina, Kevin Medinadan Patrik Andrade'yə ötürmə, Qaraqarayev. Qarabağ təcili mərkəz müdafiəçisi transfer etməlidir. Maksim Medvedev öz mövqeyinə qayıtmalıdır. Çünki Maksim Medvedev öz mövqeyində daha effektli oyun nümayiş elətdirir. Düşünürəm ki, Qarabağ komandası iki yaxşı müdafiəçi, biri mərkəz müdafiəçisi olmaqla transfer edərsə, eyni zamanda bir və ya iki yaxşı hücumçu transfer etsə, o zaman Qarabağ komandası əslində Konferans Liqasında yarım final, final mərhələsinə qədər yüksələ biləcək. Hətta qalib ola biləcək gücdə olan bir komandadır. Çünki bu qələbə əzmi də var futbolçularda. Hər birini alqışlayıram. Çox gözəl oyun nümayiş etdirirlər. Əlindən gələni eləyirlər. Tural Abbasov, Tural Bayramov, Abbas Hüseynov. Özlərini yaxşı tərəfdən göstərirlər. Gələcəkdə Tural Bayramovun da böyük klublara, Avropa klublarına keçid alma ehtimalı var. Necə ki, bir vaxtlar Qarabağın heyətində oynayan Mahir Əmrəli, Bakı futbol klubunun yetirməsi Mahir Əmrəli indi Avropada Borşanın Legia komandasında çıxış edir və uğurlu çıxışı ilə bizləri sevindirir. Rəqib topu ələ keçirir mərkəzdə. Belə etkilərə yol vermək olmaz. Rəqib topu mərkəzə doğru ötürə bilmədi. Burada müdafiəçilərimiz Kevin Medina topu qarşıladı, mərkəzə doğru ötürmə verdi. Patrik Andrade, Qaraqarayev qısa ötürmələrlə rəqibi çaşbaş salmağa çalışdılar. Futbolçularımız hal-hazırda bəli Mahir Əmrəli Legia Varşavada möhtəşəm çıxış edir. Ümid edirik ki, Tural Bayramov, Abbas Hüseynov və digər azərbaycanlı futbolçular da gələcəkdə Avropa klublarında uğurla bizi təmsil edəcəklər. Qapıya doğru zərbə vuruldu. Top qapının yanından keçdi. Artıq 30 dəqiqə yekunlaşmaq üzrədir. 30 dəqiqənin yekunlaşmasına az qalıb. Qarabağ komandası Qayrat komandasından daha üstün nümayiş elətdirir bu arada. Qayrat komandası əslində bu oyunda Qarabağa məğlubiyyətinin acığını almağa çalışacaq demişdik. Lakin Qarabağ komandası hələ ki oyun üstün nümayiş elətdirir. Ümid edirik ki, sonda bu nəticədə də özünü göstərər və Qarabağ komandası qalib gələn tərəf olar. Siz nə düşünürsünüz, bu oyunun nəticəsi necə ola bilər? Bu barədə öz fikirlərinizi şərhlər bölümündə yazın. Hesabın dəqiq hesabı görək kim tapa bilir, dəqiq hesabı, oyun sonundakı dəqiq hesabı xahiş edirəm, yazın kim necə düşünür, nə ola bilər, hesab neçə ola bilər oyun sonunda, bu barədə fikirlərinizi yazın. Düşünürəm ki, Qarabağa bugün qələbə çox vacibdir, Qarabağ bugün qələbə qazanmalıdır, qələbə əzmində oynamalıdır futbolçular bugün. Onu da xatırlatmaq istəyirəm ki, bu oyunu Moldoviyalı hakimlər briqadası idarə edir. Baş hakim Dmitri Mutyana
Andrei Bodyan, Viktor Mandari. 4. hakim isə Vyaslav Banari. Top meydanının kənarına çıxır. Bu arada hakim oyunu saxlayır. Əllə oyuna işarə verir. Qarabağ futbolçuları topu oyuna daxil edəcəklər. Qara Qarayev. Filip Ozovic'e doğru ötürmə. Ozovic'den geri ötürmə. Ozovic, Ozovic, Ozovic zərbə. Qapçı topu dəf elədi. Qapıdan zərbə olacaq. Fokatilov topu daxil edəcək oyuna. Fokatilov topu oyuna daxil edir. Qara Qarayev topu qarşıladı. Ötürmədə səhvə yol verir burada. Rəqib topu ələ keçirir. Mərkəzə doğru irəliləyir. Burada Kevin Medina qarşıladı rəqibi və topu ələ keçirdi. Maxim Medvedev, Abbas Hüseynov. Əks istiqamətdə Tural Bayramov ötürmə. Tural Bayramovdan irəli. Patrik Andradi, Filip Ozovic, İbrahim Qadji. İbrahim Qadji topu geri ötürməli olur. Filip Ozovic. Filip Ozovic. Keçidlər edir. Barges. Barges'dan uzaqdan zərbə, top qapının üstündən keçdi. Gol ola bilərdi bu zərbə. Hakim kün zərbəsinə işarə verir. Burada qapçının toxunuşu var idi. Tural Bayramov topu daxil edəcək. Sol cinah müdafiəçimiz topu oyuna daxil edir. Qadi Barges. Qadi Barges'dan daha bir zərbə, yenə də kün zərbəsi. Yenə də kün zərbəsi. Qarabağ hesabı aça bilər. Standart vəziyyətlərdən istifadə eləmək lazımdır. Rəqib komandası qarşısında, rəqib komandanın qapısı qarşısında ardıcıl təhlükəli vəziyyətlər yaranır artıq. Qarabağ komandası qələbə qazana bilər dəyərli izləyicilər. Ona görə də bu standart vəziyyətlərdən istifadə etmək lazımdır. Tural Bayramov bir daha topa yaxınlaşır. Mərkəzə doğru ötürmə. Vadici başla zərbəsi top qapının yanından keçdi. Bu daha toxunuş yoxdur və qapıdan top daxil ediləcək. Bəli, dediyim kimi 30 dəqiqə artıq geridə qaldı. Mərkəzə doğru ötürmə. Burada nə baş verdi mərkəzdə? Kobudluq baş verdi desən. Hakim oyunu saxlayıb. Futbolçularla nəyisə müzakirə edir. Bəli. Qarabağ komandası cərimə zərbəsini yerinə yetirəcək. Fəaliyyət komandasına oyunçusuna sarı vərəqə göstəriləcək desən. Qarabağ komandası topu oyuna daxil edir. Patrik Andradi. Patrik Andradi geri oynuyor. Tural Bayramov. Patrik Andradi. Kısa ötürmelerle rəqibi çaşbaş salır Qarabağ komandası. Filip Ozovic. Ozovic. Ozovic'dan qapıya doğru zərbə. Top geri qayıdır. Vadici. Vadici topu ələ keçirir. Dribblinglər edir. Lakin topu itirir burada. Rəqib komanda topu uzaqlaşdırmağı bacardı. Topu Maxim Medvedev qarşılayır. Tural Abbasova doğru ötürmə. Tural Abbasovdan Qara Qarayevə ötürmə. Qara Qarayev Qadi Barges'ə doğru ötürmə verdi. Qadi Barges mərkəzə doğru irəliləyir. Geri çəkilir. Mərkəzə doğru irəliləyir. Topu Vadiciyə doğru ötürdü. Vadicidən Patrik Andradeyə geri ötürmə. Rəqibi daim bax belə təzyiq altında saxlamaq lazımdır. Filip Ozovic. Ozovic'dən yenidən Barges'ə doğru ötürmə. Qadi Barges. Qadi Barges irəliləyir mərkəzə doğru. Qara Qarayevə doğru geri ötürmə. İbrahim Vadici top gözləyir. İbrahimə doğru ötürmə. Lakin top biraz gecikdi. Və burada hakim oyunu saxlayır. İbrahim Vadiciyə qarşı kobudluq olunmuşdu. Qarabağ komandası cərimə zərbəsini yerinə yetirəcək. Görək təhlükəli zonadan əslində yerinə yetirilir.
Görək cərimə zərbəsini kim yerinə yetirəcək? Xadi topun arxasındadır. Abdullah Zubir və məsləhətləşir və Xadi Barges topun arxasında qalır. Xadi deyəsən birbaşa qapıya zərbə vuracaq. Bəli, birbaşa qapıya doğru zərbə, 9-duğa vurulan zərbə, lakin qapıcı topu çıxartmağı bacardı. Üçün zərbəsi olacaq. Bax belə əhsən Qarabağ futbolçuları, belə oynamaq lazımdır. Belə oyun nümayiş etdirmək lazımdır. Rəqibi daim təzyiqdə saxlamaq lazımdır. Üçüncü zərbəsi daxil edilir. Əks tərəfdən top meydanı tərk eləyir Qarabağ futbolçularından. Rəqib topu meydana daxil edəcək. Out. Mərkəzə doğru ötürmə. Rəqib komanda cərimə meydançamıza yaxınlaşır sürətlə. Komandamızın müdafiəçiləri topu qarşılayırlar. Rəqib hələ ki cərimə meydançasına daxil ola bilmir. Kevin Medina topu hələ keçirir. Abbas Hüseynovə doğru ötürmə. Abbas Hüseynovdan Qara Qarayevə doğru ötürmə. Gördüyünüz kimi dəyərli izləyicilər, rəqib komanda hücuma keçdikdə 7-8 futbolçu ilə bərabər cərimə meydançasına daxil olur. Bu da qapımız qarşısında təhlükəli vəziyyət yarada bilir. Amma ümumi oyunun üstünlüyü Qarabağın xeyrinədir hələ ki. Ümid edirik ki, sonda tabloda da rəqəmlər Qarabağın xeyrinə olar. Qarabağ komandasına uğurlar diləyirik. Ümid edirik ki, Qarabağ komandası bu oyunda və bundan sonraki oyunlarda da hər iki oyunda qələbə qazanacaq və qrup lideri kimi növbəti mərhələyə yüksələcək. Top qapı xəttini tərk edir qapıdan. Bakatilov topu daxil edəcək. Bakatilov rəqib komandanın qapıçıdır və həmçinin kapitanıdır. Qapıçılardan söz düşmüşkən Qarabağın ikinci qapıçısı Emil Balayev vaxtıkən Qazaxıstan çempionatında çıxış eləyib. Tobol komandası hal-hazırda Qazaxıstanda lider olan Tobol komandasının qapısını qoruyub. 4 oyunda Qayrat komandasına qarşı oynayıb və bu oyunların ikisində qapısını toxunulmaz saxlayıb. Digər 2 oyunda isə hər 2 oyunda 1 qol cəmi buraxıb. Ümumi 4 oyuna 2 qol buraxıb Qayrat komandasından Emil Balayev. Yaxşı göstəricidir əslində. Hatırlatmaq istəyirəm ki, həm Qarabağın heyətində oynayan futbolçular bəziləri və eyni zamanda Qayrat komandasından oyuncularının bəziləri müxtəlif klublarda bərabər çıxış ediblər. Milli yığmalarında Macaristanlı futbolçular öz millilərində bərabər çıxış edirlər. Həmçinin Xorvatiyanın Ajduk Split komandasında çıxış edən Xorvatiyalı futbolçular bir eyni klubda çıxış ediblər. İndi isə biri Qayratın, biri isə Qarabağ komandasının şərəfini qoruyur. Yəni heç də Qarabağ və Qayrat futbolçuları bir-birinə yad deyil. Bu arada Qayrat komandasının müdafiə xəttində erməni futbolçunun Havanisyanın da oynadığını qeyd etmək istəyirəm. Havanisyan hələ ki fəal görünmür və Abdullah Zubirin qarşısını demək olar ki, kəsə bilmir. Qarabağ komandası topladır hal-hazırda. Səhv eləmirəmsə, top hal-hazırda Kevin Medinadadır. Bəli, topu ötürdü Qara Qarayevə doğru Patrik Andradi. Filip Ozovic-dən geri ötürmə. Ozovic topu yenə də qəbul edir və burada İbrahim Qadici doğru ötürmə verilmişdir, amma rəqib topu ələ keçirdi. Qarabağ komandası cərimə meydançası yaxınlığı topu ələ keçirir. Qadi Barges'in qapıya doğru zərbəsinin qarşısı müdafiəçilər tərəfindən alındı. Erməni futbolçu Hovanisyan topun qarşısını aldı. Qadi Barges topu bir daha ələ keçirir. Bax belə uşaqlar, rəqibi təzyiqdə saxlamaq lazımdır. Top qapı xəttini tərk eləyir. Küncdən zərbə gözləyir Qarabağ futbolçuları, lakin hakim qapı zərbəsi təyin eləyir. Bakatilov topu oyuna daxil edəcək. Bakatilovdan uzun ötürmə mərkəzə doğru.
Qarabağ futbolçuları topu qarşılaya bilərdilər, lakin rəqib komanda boy üstünlüyündən istifadə edərək topu ələ keçirdi. Cinahlardan hücum qurmağa çalışırlar Qarabağ komandasının qapısına doğru. Təhlükəli vəziyyət yarana bilər burada. Qara Qarayev köməyə gəldi müdafiəçinin köməyinə və topu cərimə meydançasından uzaqlaşdırırıq. Haydi Qarabağ, Qafqazın Barselonası adlandırırlar səni. Bugün Qayrət komandasını məğlub etməlisən. Top meydanı tərk edir. Sol cinahdan Patrik Andrade topu meydana daxil edəcək. Birinci hissənin yekunlaşmasına çox az qaldı dəyərli izləyicilər. Qaraqarayev. Qaraqarayev irəliləyir. Qadi Barges. Filip Ozobic. İbrahim Vadici. Filip Ozobic. Vadici. Qadi Barges. Vadici. Vadici geri çəkilir. Filip Ozobic mərkəzə doğru ötürmə. Ozobic'dən uzaqdan zərbə top qapının üstündən keçdi. Çox təhlükəli zərbə idi əslində. Qapçının önə çıxdığını gördü və topu qapıya doğru yönəltdi. Çox təəssüf ki, qapı bir qədər top qapının üstündən bir qədər yuxarıdan keçdi. Bakatilov topu daxil eləyir. Cərimə meydançamıza doğru uzun ötürmə və burada müdafiəçilərimiz topu ələ keçirdilər. Maksim Medvedev irəliləyir. Maksim Medvedev. Patrik Andrade. Kevin Medina. Qaraqarayev. Patrik Andrade. İrəliyə doğru ötürmə. Abdullah Zubir topu qəbul eləyir. Abdullah Zubir driblinglər. Abdullah Zubirdən driblinglər mərkəzə doğru ötürmə. Vadici top qapının yanından keçdi. Bakatilov meydana daxil edəcək topu. Dərhal topu daxil edir. Rəqib əslində oyunun sürətini azaltmağa çalışır. Bu isə Qarabağa sərf eləmir. Rəqib komanda oyunun sürətini azaldıb Qarabağın hücum təsirlərini azaltmaq istəyir. Müdafiə xəttində Kevin Medina topu qəbul etdi. Abbas Hüseynova doğru ötürmə. Abbas irəliləyir. Mərkəzə qədər irəliləyir. Topu ötürür. Qadi Barges. Filip Ozobic. Qadi. Abdullah Zubirə əks ötürmə. Abdullah Zubir topu qəbul edir, dribling edir, bir futbolçunu keçir, ikinci futbolçunu keçir, cərimə meydançasına daxil olur, top qapının yanından keçdi yenə də. Bu bəxtsizlik dərsində bu cür şansları əldən qaçırmaq olmaz. Mümkün qədər çox qol vurmaq lazımdır Qayrət komandasına. Mümkün qədər çox qol vurmaq lazımdır. Bazel komandası ilə qrup liderliyini görüşürüksə. Burada kobudluq qeydə alındı. Qarabağ komandasının müdafiəçisi Tural Bayramova qarşı. Qarabağ komandası cərimə meydançasında cərimə zərbəsini yerinə yetirəcək. Daha doğrusu rəqibin kobudluğundan sonra bu cərimə təyin olundu və Tural Bayramova özü yerinə yetirdi. Kevin Medina topu qəbul edir. Qara Qarayevə doğru ötürdü. Qara Qarayev. Qara Qarayev. Topu özündə saxlayır hələ ki. Qara Qarayev topu özündə saxlayır. Bir keçid edir və topu Qadi Barges'ə doğru ötürdü. Çox ağıllı oyun oynadı əslində Qara Qarayev burada. Birinci futbolçuları özünə cəlb elədi. Qadi Barges'ə ötürmə verdi. Qadi Barges. Qadi Barges mərkəzə doğru irəliləyir. Abdullah Zubir. Abdullah Zubir topu qəbul elədi. Abdullah Zubir'dən zərbə, müdafiəçilər qaytarır. Qadi Barges hücumumuz davam eləyir. Mərkəzə doğru zərbə. Lakin qapçı burada yerindədir. Qapçı tutur topu. Son bir neçə dəqiqə birinci hissədən. Haydi Qarabağ. Haydi Qarabağ. Qollar, qollar gözləyirik biz sizdən. Çünki bizə qollar lazımdır.
Vazir komandasıyla grup liderliği mübarizəsində bizə qollar lazımdır. Haydi Qarabağ. Maksim Medvedev topu Abbas Hüseynova doğru ötürdü. Abbas Hüseynovdan Filip Ozoviç'e doğru ötürmə. Filip Ozoviç kapıya doğru zərbə müdafiəçi qaytardı. Kadi Barges. Kadi. Top hələ də bizdədir. Kadi. Kadi. Kadi belə etmək olmaz. Top itirilir. Rəqib topu hələ keçirdi. Mərkəzə doğru rəqibdən ötürmə. Gəlmə meydan sasımıza daxil olmağa çalışırlar. Kevin Medina. Qara Qarayev. Kütlüyü rəqibin qarşısını kəsib hal-hazırda. Tural Bayramov topu hələ keçirir. Tural Bayramov hələ keçirir və dərhal önə ötürdü. Abdullah Zubir burada dribling edildi. Rəqibin müdafiəsindəki boşluqdan istifadə etmək olar. Qapçını da keçdi demək olar ki, sonra topu kənara vurdu Abdullah Zubir, təəssüf ki. Abdullah Zubir'dən Kadi Barges'dən mühtəşəm oyun görürük bugün. Kadi. Kadi Barges topu Qaraqarayev ötürür. Hakim saatına baxır, birinci hissəni yekunlaşdırmaq fikrindədir. Bir dəqiqə artırılıb birinci hissəyə. Top Qarabağ futbolçularındadır. Mərkəzə doğru Filip Ozoviçə doğru ötürmə. Burada top itkisinə yol verdik. Mərkəzə doğru hücum son dəqiqədə qapımıza doğru vurulan təhlükəli zərbə gol ola bilərdi. Qapçımız Şahrudu Məhəmməd Əliyev ayaq tərəfində küncdən zərbə olacaq. Küncdən zərbə yerinə yetirilir. Şahrudu Məhəmməd Əliyev topu ələ keçirir. Şahrudu Məhəmməd Əliyev topu oyuna daxil edəcək. Şaha oyunu daxil edir. Topu və hakim birinci hissənin yekunlaşdırılığını bildirir. Bəli, dəyərli izləyicilər, birinci hissə yekunlaşdı. Hesabı şərhlər bölümündə oxuya bilərsiniz. Həmçinin öz fikirlərinizi yazın. Bir qədər sonra ikinci hissəyə başlayacağıq. İkinci hissədə nə baş verəcək bir yerdə sizlərlə görəcəyik. Ümid edirik ki, Qarabağ komandası sonda sevinən tərəf olacaq. Qarabağ komandasının uğurları üçün sevinən hər kəsi təbrik etməyi bacaracaq inşallah bu günləri. Qarabağ komandası Bazel-lə qrupda hal-hazırda 1-2-ci yerləri bölüşdürür və bugün Qarabağ komandasına qələbə olduqca vacibdir. Bayrat komandası da qrupda hal-hazırda bir xalı var və Qarabağ komandasını məğlub edib xallarını çoxaltmaq istəyir. Şans, əgər bu oyunu məğlub olarlarsa, təbii ki, qrupdakı şanslarını demək olar ki, itirmiş olurlar. Yəni, demək olar ki, yox, itirmiş olurlar ki, növbəti mərhələyə yüksənmə şansları. Bu baxımdan Qayrat komandası üçün bu görüş olursa vacibdir və final qarşılaşmasına bərabər bir qarşılaşmazdır. Dəyərli izləyicilər, bir qədər sonra oyunun yenidə şərhini sizlərə təqdim edəcək. Bu arada fasilədən istifadə edib sizlərə Qarabağın heyətini ekrana gətirmək istəyirəm. Sizlər də Qarabağın heyəti ilə yaxından tanış olun. Həm Qarabağ, həm də Qayrat komandasının heyətini ekrana daşımaq istəyirəm ki, sizlər də onu görə biləsiniz. Bu Qarabağ komandasıdır. Qarabağ komandasının heyətini sizlər də görürsünüz. Həmçinin Qayrat komandasında heyətini sizlərə təqdim edəcəm. Fasilə ərzində dəyərli izləyicilər, heyətlərlə bir daha tanış olun. Fasilədən sonra dərhal oyunumuz davam edəcək.
Değerli izleyiciler, futbolçular haqqında fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Qarabağında sizə başlayan futbolçular hansılardır? Hansı futbolçular daha təsir bağlayır? Hansı futbolçular olmalıdır? Bunlar barəsində fikirlərinizi yaza bilərsiniz. Həmçinin sonunda hansı hesabın bazarını qurulur? Biz ikili kimi çıxacağını sizə fikirlərinizi yazın. Hər şərhlər bölümündə. Bu arada video bəyəni paylaşın ki, daha çox izlə tərəfindən izlənsin və biz canlı yayımı sizlərə təqdim edə bilək. Dəstəyinizi verin, izləyicilər.
Bəli, dəyərli izləyicilər, bir qədər sonra ikinci hissə başlayacaq və ikinci hissəni sizlərə təqdim edəcəyik. Bu arada kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açsın ki, canlı yayınlarımızı izləyə biləsiniz. Həmçinin şərhlər bölümündən fikirlərinizi yaza bilərsiniz. Bu oyunun necə yekunlaşacağını təxmin edirsinizsə, həmin hesabı şərhlər bölümündə qeyd edeyim. Videonu like etməyi, canlı yayımı like etməyi unutmayın. Dəstəyiniz üçün çox vacibdir. Şəhər dəstəyinizə bəyənin. Qarabağımda bir iki dəstək var və uğur dəyişir inşallah. Qarabağ komandası bu oyunda qalır. Növbəti oyunlarda da Qarabağ komandası gələr və qrup yerində bəyənin mərhələyə yüksələr. Bir qədər sonra ikinci hissə başlanmasında canlı yayımda olacaq.